Koronavirüsten korunmak için büyüklerle yanaşı uşakların da tibbi maske takarak sosyal mesafeni koruması vaciptir. Ama bazı valideynler uşaklarına uygun ölçüde tibbi maske takmadıklarından narahattılar. Onlar bildirirler ki uşaklara standart maskalar alırlar ama ölçüsü büyük olur. Apteklerde ise yalnız standart maskaların satışta olduğu bildirilir. Xəzər Xəbər AZ-ın məlumatına göre pediatr Nermin Məmmədova hesab edir ki, uşaqlar da xəstəlik ötürücüsü ola bilərlər. Odur ki, valideynlər bu məsələdə məsuliyyətli olmalıdırlar. O, 2 yaşına dək uşaqlara maska taxmasını tövsiyə etmir. Bunun səbəbini boğulma, nəfəs çatışmamazlığı ilə əlaqələndirir. Ekspertlər isə deyirlər ki, uşaqları qorumağın ən yaxşı yolu zərurət olmadıqda onları evdən çıxarmamaq, insanların sıx toplaşdığı yerlərə aparmamaqdır.